Salam, kanalımın əziz izləyiciləri. Həmişə olduğu kimi, bugün də Masaca qəsəbəsində 569-un yolunda gözəl bir 3 otaqlı həyət evimiz satışa çıxıb. Demək, evimizin geniş həyət yanı sahəsi var. Bir maşın girir. Hər 4 tərəfi qoşa daşla tikilib və pəncərələrin hər birinin üstü kəmər atılıb. Sənədi tam mülkiyyətdir. 6 daş kürsülü. Budur. Rizəmisi hündürdür. Kombi sistemi çəkilib. Qaz xətti çəkilib. Təmirdən sonra yaşayış olmuyor. Və bu da su sayıq ağacımız. Və keçim içəri ilə sizi tanış edeyim. Geniş bir foyesi var. Sağ tərəfdə belə bir zalımız var. Tabanı hündürdür. Tam təmir. Sol tərəfdə mətbəximiz və deyim ki, mətbəximiz də genişdir. Hər bir otaqlara pəncərə var, işıq düşür. Və bu da sanuzel. İkinci bir balaca otaqdır. Və bu da üçüncü otaq. Bütün otaqlara kombi sistemi çəkilib. Tam hazır vəziyyətdədir. Yaxınlıqda məktəb var. Qiyməti 47.000 manat. Sənədi tam mülkiyyət. Evin kupçası və torpağın çıxarışı var. Əla bir qiymətdir məncə. Təm təmirli, cütdaş 47.000 manat. Xahiş edirəm kanalıma abunə olub, bəyəndirməsini vurmağı unutmayın. Sağ olun.